Плачений Росії вона перетворює на кулі та снаряди, які Україна президенті Володимир Зеленський növbəti video müraciətində Rusiya ilə danışıqların növbəti raundunun keçirilməsinə çağırış edib. Dövlət başçısı müharibəni bitirməyin, insanların maraqları naminə danışıqlar masası arxasına əyləşməyin vacibliyini vurğulayıb. Zelenski Niderland, İsrail, Lüksemburgun başnazirləri və Fransa prezidenti ilə apardığı danışıqlar barədə də məlumat verib. Xatırladaq ki, Rusiya və Ukrayna arasında danışıqların 3-cü raundu martın 7-sində keçirilib. Görüşdə ciddi irəliləyiş əldə olunmayıb. Səhər saatlarında Ukraynanın bir sıra şəhərlərində hava həyəcanı siqnalları verilib. Yerli kütləvi informasiya vasitələrinin məlumatına görə Kiyev, Çernigov, Poltava, Lubny, Vasilkov şəhərlərində hava hücumları təhlükəsi ilə əlaqədar sakinlərə dərhal sığınacaqlara getmək tapşırılıb. Bəzi məlumatlara əsasən paytaxt Kiyevdə partlayış səsləri eşidilib. Bu arada rəsmi Kiyev Sumu şəhərindən təxliyə prosesinin müvəffəqiyyətlə tamamlandığını açıqlayıb. Prezidentin ofisindən verilən məlumata görə 5000-ə yaxın insan və 1000-dən çox şəxsi nəqliyyat vasitəsi şəhəri təhlükəsiz şəkildə tərk edib. Sumu şəhərindən təxliyə prosesi tərəflərin ötən həftə razılaşdırdığı humanitar dəhliz vasitəsilə həyata keçirilib. Müharibə başlayandan ölkəni tərk etmiş 2 milyon nəfərin 800 mini uşaqdır. Bu barədə Save the Children təşkilatı məlumat yayıb. Az yaşlıların əksəriyyətinin valideynlərinin müşayiəti olmadan ölkəni tərk etdiyi bildirilir. Ukraynalı qaçqınların yarıdan çoxu Polşaya üz tutub. Mühacirlərin ən çox getdiyi ölkələr arasında Macarıstan və Slovakiya da var. Fərda Abbasova, ATV Xəbər.